Bakırın onlarda deyir, Bihter qaçır Adnan tutur, Adnan qaçır Bihter tutur. O bursunda da neydi o peyser gedənin? Əmsinin arvadına göz dikən. Behlül. Hə. Allah, gəl əmsinin evində qal, yeməyin ye, çörəyin yaxud da arvadına göz dik. Gör, onlar nə qədər biqriyyət nəsirdilər ki, onların çəkdiyi üçün oya bax. O, peysərliyi üçün o da elə çeviriblər ki, gör, bu sevgidir. Hələ bir kitab da yazıblar, ey. Az bizdəkilər olsun, soxar ona, girəriz ona. Bizdə də var, elələri. Sən gəl, ye, it, otur əmvin arvadına göz dik. Bu, bizim Azərbaycanda peysərlik deməkdir. Onlar da sevgi deməkdir ama. Az onların bezinə dörü, onlar bir dostu ilə sevgili olur. Ayrılandan sonra o dostu, o dostu, təzdən onun qızı ilə sevgili olur. Onlar elə şeyi qəbul eləyəndilər. Çünki onlarından görmürsünüz. Elə onlar pozdu da bizi də. Onlardan qabaq Azərbaycanda evdə ayaqqabı ilə çəkilən kino var idi. Bizdə kim evdə realda ayaqqabı ilə oturur ki? Nə qədər milyarder olsaq da bizim qanımızda evdə ayaqqabı ilə oturmaq yoxdur. Hər birimizin evində burnunu deşik bir dənə şeyimiz olmalıdır. Damaşnikimiz olmalıdır. Nə qədər pulumuz olsa da cındırımızdan cın ölçür.